Azərbaycan Prezidentinin fərmanı ilə Yevlax rayonu və Mingəçevir şəhəri üçün icbari tibbi sığortanın baza paketi təsdiqlənib. Pilot layihə fevral ayından tətbiq olunub. Bunun əsasında ilin sonunda baza zərfinə müəyyən dəyişikliklər nəzərdə tutmuşuq. Bunu Nazirlər Kabineti yanında İcbari Tibbi Sığorta Agentliyinin direktoru Zaur Əliyev deyib. O bildirib ki, İcbari Tibbi Sığorta haqqı ilə əlaqədar qanunvericilikdə dəyişiklik edilməlidir. Sığorta haqqının açıqlanması nəyə görə hələlik mediaya verilmir? Çünki hal-hazırda biz öz maliyyə mənbələrimizlə bağlı təkliflərimizi Prezident Administrasiyasına təqdim etmişik və eyni zamanda da həmin Prezident Administrasiyası da həmin sənədlə bağlı aidiyyatı qurumlarla artıq müəyyən müzakirələrə başlayıblar. Müzakirələr bitdikdən sonra sənəd artıq Milli Məclisə göndəriləcək. O zaman artıq biz açıqlaya bilərik. Bu il sığorta haqqı tətbiq olunmayacaq bu pilotlarda. Bunu bizim dövlət öz üzərinə götürüb həmin o xərcləri. Nəticə də göstərir ki, kifayət qədər bu 4 ay ərzində bahalı əməliyyatlar artıq olubdur. Mingəçevirin təkcə götürsək, misal üçün, bir ayda artıq əməliyyat sayı 700-ə qədər qalxıbdır, sayı artıbdır. Zaur Əliyev icbari tibbi sığortanın ölkə ərazisində mərhələli tətbiq olunmasının vacibliyini vurğulayıb. O qeyd edib ki, Yevlax rayonu və Mingəçevir şəhərində pilot layihə olaraq icbari tibbi sığortanın tətbiqi ilə əlaqədar həkimlərin maaşının artırılması istiqamətində addımlar atılıb. Həkimlər üçün bonuslar da müəyyənləşdirilib. Xəstəxanaların bu tibb ocaqlarının avtomatlaşmasında bunlara müəyyən dərəcədə vaxt lazımdır. Xəstəxanalara ki, biz ödənişləri həyata keçirdirik agentlik olaraq, təbii ki, onların bizə reyestrların təqdim olunmasında hansı xidmətlər göstərilibdir. Bu reyestrların əllə aparılacaq bu işlər deyil əslində və ölkədə də ki, kifayət qədər çox xəstəxana sahibi var, hansı ki, biz bunlarla gələcəkdə işləyəndə bu müəyyən çətinlik yarada bilər. Ona görə də bu sistem tam avtomatlaşmalıdır ki, bu rahat şəkildə geçsin bu proses. Ona görə deyərdim ki, yəni ölkə ilə bağlı biz baxanda biz hər zaman bu mövqədə oluruq ki, biz mərhələli şəkildə bu keçidə daha üstünlük veririk. Qeyd edək ki, bugün Caspian European Club-un təşkil etdiyi biznes forum keçirilib.